Aziz dostlar, bugün sizi Türkiye'nin payitahtı Ankara şehrinden salamlayırıq. Günayın 15 sentyabrdır. Böyle Ankara'nın güzel yerlerinden biri de Ata Külle deyilen, bak bu külledir. Bunun yukarı hissesi, lap yukarı örtülü hissesi restorandır. Herlenen restorandır. Oturursan ve ora herlenir ve bütün Ankara şehri ağzının içinde görsənir. Ondan aşağı hisse ise görüntü meydançasıdır. Turistler oradan çıkırlar, bütün şehri seyredirler. Biz de bilet almışız, indi Qalxacıyıq qüllənin görüntü meydançasına. Oradan çalışacağız şehri dairevi olarak size təqdim edelim. Ancak doğrudan da gözəldir bu şehrin mənzərəsi. Yani düzdür, İstanbul'daki kimi burada tramvay olmasa da, burada dərə təpə üstündə yerləşdiyinə görə burada tramvay tətbiq olunmur. Metro var, avtobuslu, taksidir. Yani hərəkət üçün bu nəqliyyat istifadə olunur. Yani Ankara'nın öz özellikleri var. Burada trafik İstanbul'daki kimi değil, başka şehirlerde kimi değil. Rahattı. Nəqliyyat vasitelerinin hareketi rahattı. Hoş geldiniz. Hoş bulduk. Ne güzel manzara. Ben bile sündürükten korkuyorum ama. Ankara şehrinin kulleden görüntüsü. Demek olar ki bütün şehir daire bir şekilde özlenirsen ayağının altında. Bura görüntü meydançasıdır. Bura bilet alırsan, liftlə qalxırsan yuxarı. Daha doğrusu qaldırırlar bunu. Özləri gətirib göstərirlər. Başımızın üstündə isə böyük hərlənən restoran var.
Böyük şəhərdə Ankara. 7 milyona yaxın əhalisi var. Əhalisinin sayına görə İzmirdən böyükdür. Yəni Türkiyənin ikinci böyük şəhəri əhali sayına görə. Üçüncüsü İzmirdir. Thank you.
bu Atakule'nin aşağı hissəsi də ticarət mərkəzidir.